Salam, bu dərsimizdə kub və həcm vahidləri haqqında məlumat verəcəyik. Bilirik ki, bina evi həyət evindən böyüdür. Fiqurların bu şəkildə müqayisəsi, fiqurların fəzada nə qədər yer tutduğuna əsaslanır. Belə ki, bina evi fəzada daha çox hissəni, həyət evi isə nisbətən daha az hissəni tutur. Fiqurları müqayisə etmək üçün, eləcə də böyük fiqurun nə qədər böyük, kiçik fiqurun nə qədər kiçik olduğunu müəyyən etmək üçün həcm anlayışından istifadə olunur. Fəza fiqurunun həcmi dedikdə, fiqurun fəzada tutduğu yerin ölçüsü nəzərdə tutulur və V hərfi ilə işarə olunur. Bilirik ki, kubun həcmi tərəfinin kubuna bərabərdir. Alınır ki, tərəfi A olan kubun həcmi V bərabərdir, A-nın kubu düsturu ilə hesablanır. Deməli, tərəfi 1-ə bərabər olan kubun həcmi 1-ə bərabər olur. Həqiqətən də 1-in kubu 1-ə bərabərdir. Tərəfi 1-ə bərabər olan kubun həcmi həcm vahidi olaraq qəbul edilir və kub vahid adlandırılır. Beləliklə, kub vahid tərəfi 1-ə bərabər olan kubun həcmidir. Fəza fiqurunun həcminin qiyməti onun daxilinə yerləşdirilən eyni ölçülü kub vahidlərin sayı ilə ölçülür. Şəkildə kubun tərəfi 2-dir. Deməli, verilən kubun həcmi 8-dir. 2-nin kubu 8-ə bərabərdir. Həqiqətən də müşahidə edirik ki, kubun tərkibində 4 kub ön sırada və 4 kub arxa sırada olmaqla 8 ədəd kub vahid yerləşdirilib. Şəkildə kubun tərəfi 3-dür. Deməli, verilən kubun həcmi 27-dir. 3-ün kubu 27-yə bərabərdir. Həqiqətən də müşahidə edirik ki, kubun tərkibində 9 kub ön sırada, 9 kub orta sırada və 9 kub arxa sırada olmaqla 27 ədəd kub vahid yerləşdirilib. Şəkildəki kubun tərəfi 4-dür. Deməli, verilən kubun həcmi 64-dür. 4-ün kubu 64-ə bərabərdir. Həqiqətən də müşahidə edirik ki, kubun tərkibində 16 kub ön sırada, 16 kub 2-ci sırada, 16 kub 3-cü sırada və 16 kub arxa sırada olmaqla 64 ədəd kub vahidi yerləşdirilib. İndi isə həcm vahidlərini qeyd edək. 1 kub millimetr tərəfi 1 millimetr olan kubun həcmidir. Bu zaman kub vahid olaraq tərəfi 1 millimetr olan kub götürülür. 1 kub santimetr tərəfi 1 santimetr olan kubun həcmidir. Bu zaman kub vahid olaraq tərəfi 1 santimetr olan kub götürülür. 1 kub desimetr tərəfi 1 desimetr olan kubun həcmidir. Bu zaman kub vahid olaraq tərəfi 1 desimetr olan kub götürülür. 1 kub metr tərəfi 1 metr olan kubun həcmidir. Bu zaman vahid olaraq tərəfi 1 metr olan kub götürülür. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənə dək.